31 may 2019-cu il tarixdə müasir inkişaf ictimai birliyinin təşkilatçılığı Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyə dəstəyi ilə dini radikalizmə və ekstremizmə qarşı mübarizə İslam həmrəyliyi adlı tədbirlərin təşkili layihəsi çərçivəsində Ucar rayonunda dini radikalizmə və ekstremizmə qarşı mübarizə mövzusunda konfrans keçirilib. Tədbirdə çıxış edən müasir inkişaf ictimai birliyinin sədri, Dialog Info saytının baş redaktoru Bariz Göyüşlü ölkədə mövcud olan dövlət-din münasibətlərində bu sahəni tənzimləyən qurumların fəaliyyətindən danışıb. Müasir inkişaf ictimai birliyinin 14 ilə yaxındır bu mövzuda tədbirlər təşkil etdiyini deyən Göyüşlü, təşkilatın çalışmalarını qısa olaraq iştirakçılara çatdırıb. O, konstitusiyada əksini tapmış din və vicdan azadlığı maddələrindən, eyni zamanda dini etiqad azadlığı haqqında qanundan bəhs edib. Birlik sədri dini fundamentalizmdən, dini radikalizmdən və dini ekstremizmdən danışaraq onu doğuran səbəblər, nəticələr haqqında fikirlərini bölüşüb. Görüşlü radikalizmə və ekstremizmə qarşı İslam həmrəyliyinin qoyulmasını vacib sayaraq tədbir təşkilatçılarını radikal qruplara qarşı mübarizədə fəal olmağa səsləyir. O, məfhumata, xurafata, radikalizmə, ekstremizmə qarşı ən effektiv mübarizə vasitəsi kimi təhsili, elmi-mənəvi dəyərləri təbliğ etməyin, maarifləndirici tədbirlər, aksiyalar və s. təşkil etməyin önəmli olduğunu qeyd edib. Daha sonra tədbirdə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Ucar bölgəsi üzrə şöbə müdiri Əzim Rəfiyev, Ucar şəhəri Cami Məscidinin imamı Elnur Rəhimov, Qulabən kənd məscidinin imamı Aydın Rəsulov, Ucar şəhər Cami Məscidinin dini icmasının sədri Ceyhun Əliyev, Ucar rayonu Qazıyan kəndi Savab Məscidinin imamı Cavid Məmmədov, Ucar şəhər 5 saylı tam orta məktəbin direktoru Hakim Nəcəfov, Gələcək İntellektual İnkişafa Yardım İctimai Birliyinin sədri Kazım Məmmədov rayonda dövlət din münasibətlərinin tənzimlənməsindən, İslam dininin düzgün təbliğindən, İslam və elm mövzusundan, Azərbaycanda din adı ilə qarşıdurma yaratmaq istəyən qüvvələrdən, şagirdləri dini radikalizmdən və ekstremizmdən uzaq tutmaq üçün görülməli olan işlərdən, rayonda QHT-lərə maarifləndirmə istiqamətində gördüyü işlərdən bəhs edib.